Salam, hər vaxtınız xeyir olsun. Bu günləri daha bir yeni test tapşırığı ilə tanış olacaq sizlər. Demin təzə test toplusunda Sapir testləri var. Nədir bu Sapir testləri? Bax, aşağıda bizə belə bir cədvəl verir və cədvəlin çərçivəsində rəqəmlər və boş xanalar saxlayır. Yəni deyir ki, xanada yazılan ədədin həmin xananın qonşuluğundakı tərəflər və təpə nöqtələri vasitəsilə xanalarda yerləşən minaların sayını göstər. Demək istəyir ki, Hər xananın bir neçə xaniya kodu var. Məsələn, bu 5 yazılan xananın 1 2 3 4 5 6 7 8 dənə xana ilə qonşuluğu var. Deyir ki, niyə bunun içərisinə 5 yazmışam? Çünki bunun qonşuluğunda olan 8 dənə xananın 5 dənəsində mina var, partlayıcı var. Ancaq dey hansı ki, yerə kodu var ara, onun içərisinə rəqəm yazılıb, o yerlərdə mina yoxdur. Yəni cəmi m durdum xananın hansı rəqəmli xaniya kodu varsa, orada mina yoxdur. Mina o boş ağ xanalarda var. Ki, bunları da təyin eləməkdən ötəri adətən üçüncü sələrdən başlamaq olar. Məsələn, bu şəkildə bir az böydə daha rahat görsənsə. Yəni də bax belə bu üç xanasından başlayə bilərik. Üzümüzünə əsas önəmlidir. Yəni də bax burdakı 4. 2 misala 2-ci səhifədən giriş etmək olar. Daha sonra isə bax burdakı 1 olsunlar. Yəni də burdakı 4. Burdakı 4. Və burdakı 1 və ya 2 ola bilər. İndi başlayırıq burdan. 2 Bura 3 yazdır. Demək istəyir ki, bunun bax bura, bura, nədir bu bura, bura və bura beş dənə yerə kod var. O beş dənə yerin içərisində rəqəm olanlarda mina yoxdur. Deməli, yerdə qalan o boşdur. 3 dənə xana var. Onların hər birində bir mina var imiş. Daha səliqəli şəkildə yazsaq, rəqəmli xanalarda kodda mina olmur. Burada bir dənə mina var. Ey də, burada bir dənəsi var və burdadır. Daha sonra isə təyin edə bilərik nəyi. Bu üsə baxsaq, görə bu üstənə minalı xaniyə kodlar. Baxın biri buradadır. Görə biri buradadır. Biri də buradadır. Deməli yerdə qalan bütün xanalara kodlarını x qoyacağıq ki, o xanalarda mina yoxdur. Məsələn, bu xaniya kodu var, bura x qoyuruq. Yenə bu xaniya kodu var, bura da x qoyuruq. Yenə bu xaniya kodu var, bura da x qoyuruq. Gəlin baxım bu 2. İki yazdan xananın iki dənə minalı xaniyev pododu. Onlardan biri budur. Biri isə ya bu olacaq, ya isə yada bu olacaq. İkisindən biri. İndi bu üç yazdan xanaya baxsak, bunun üç dənə minalı xaniyev pododu olmalıdı. Biri burdadır. Birini isə biz gəlin bax, orta bu hissəyə versək, bu həm 2-nin orta ola, minalı bir burada, bir burada. Həm də ki bu üçün dəstəyi olar ki, bir burada, bir də ki burada qalar bir dənə minalxaniya qodu. O zaman bax bu 2-nin ta 2 dənə minalxaniya qodu varsa, bura bir dənə x yazıram. Ki burada minalxana olmayacaq. Bu üçün də digər minalxanası j ortalığa çıxdı. Biri budur, biri budur, biri isə bax burada olar. Daha sonra isə digər bu 3 dənə olanı təyin edə bilərik və ya yuxarıdakı 5 dənə 5 dənəyə baxsaq, bunun 5 dənə minalıxanı yox odur. Gəli budur. 1 2 3 dənəsində baxın bu hissədə. Hər birində bir dənə minə olsa olur 5 dənə minalıxan. İndi ta bu 3-ü də təyin edə bilərik haldasa. Biri buradadır. Bax bir, 1 2 digəri isə ya burada, ya burada, ya daşı bu ağalardan bir yerdə, yində olacaq. Digəri də bu köşkdəki 4 Bunun 4 dənə min alxana yoxdur, var. 2-sini təyin etmişik. Yerdə qalır 2 dənəsi, o da məcbur, yəni başqa yoxodu yoxdur, burada olmalıdır. Bu altın da təyin edə bilərik. Altının, baxın, baxın, baxın. 1 2 3 4 5 dənəsini bilirik. Yerdə qalır 1 dənəsi, o da yəqin ki, baxın bu tərəfdən olar. Burdan olsaq, onda bura bir dənə x qoyuruq ki, təb burda minar qanə yox. Digər yerdə qalan bu 6-nı da hər hansı bir təyin edə bilərik və ya burdan baxın 3lə təyin edə. 3-ün bir burdan minar qanə qodudur var, biri burdandır, 2 dənədir. Digər yerdə qalan bir dənə minar qanəni ya yuxarıya ya da bu hissələrdən birinə yazmalıyıq. Yəqin ki 6-ya yaxın olan yerə yazarıq ki, həm də 6-ya da dəstək olmuş olsun. Digər yerdə qalan deməli xanalara ikiticarətli kodlar bütün kodu ola. Baxın bura. Və buralar. Daha buradan 4-ü də təyin eləməyə olar. 4 yazılan xananın 4 dənə minalı xaniyə qurduqlar. 1 bura olacaq. 2 3 4. O, bu 1 var. Bunun da bir dənə minalı xaniyə ola. Kodunu bildik budur. Deməli, yerdə qalan kodlar nə xəstədir? Haqiqətən də bu üç də olmalı çü bu bir yadıxan xanaca var. Bunun da bir dənə minalı xaniya burada olur. Da. Daha sonra məsələn başlaya bilərik hər hansı bir cisimlə buradan 4-dən üçüncü sədə. Bu dörd yadıxan xananın dörd dənə minalı xaniya podu var. Baxın ular budur. Deyək mə bu xanada minə olmadı. Və altın da təyin etməyə olar. Bunun bir 2 3 4 dənə minalı xan yıpodu var, digər yerdəki ola. Minalı xanalar bunlar. Bundan sonra <coughs> bu birsə altını da təyin etmək istəsək və ya bu altını təyin etmək istəsək. Bunun 1 2 3 4 dənə minalı xan yıpodu var. Məcbur 2 dənə xaniya mina verməliyik ki, bu alt tamamlanasın bu altını tamamlayarkən digər altını da harda da tapmaq olar. Ha, burdan baxırıq ki, biraz diqqətli olmaq lazım. Bax bu üç cücə təyin olunub. Baxın 1 min alxana, 2, 3 dənə min alxana kodu var. Deməli, yerdə qalan bütün bu 3 olan xanamı alxanlarına, kodunu x ilə qəbul edirik. Cürdə ola bilməz deyir. Buraları da x edirik. Ki bulara min alxana olaraq kod ola bilməz. Ondan sonra bax bu dördü təyin edə bilər. 4-ün 4 dənə minalı xanası kodu var. O da məcbur bu 4 dənə axan olur. Ha, burdan biri də təyin edilmiş olaraq 4-ü taparca bu bir yazılan xananın bir dənə minalı xanası kodu var, o da buradır. Yerdə qalan kodlar da xdadlı idi. Yəni həmin xanalarda mina yox idi. Daha sonra bax bu ikisini də tez təyin edə bilərik ki, bunun 2 dənə axan yoxodu var və hər ikisininə də mina var imiş. Belə oldu işlədik. Işte. Daha sonra üçü də tez təyin edə bilərik burdan. 2. Bunun 2 dənə minimal xan yoxodu var. Yerdə qalan bir dənə boş axana qalır, deməli orada da kodu var elə. Bundan sonra 5-də təyin edə bilərik. 2. 5-in 5 beş dənə minimal xan yoxodu olmalıdı. Biri budur. Biri baxın bu tərəfdən budur. 2. Biri bu tərəfdəndir, bax 1. 2, 3 dənəsi var. Deməli yerdə qalan 2 dənə boş xaniya da minimal olar. Burax. Onda bu ikisini də təyin etmiş oluruq. 2. Bunu 2 tərəfli minalxan yoxdu var. Baxın, biri budur, biri də budur. Yerdə qalan xanaların hamısına x yazırıq. 2 daha ola bilməz, çünki sayt çox idi. Yəni də baxın bu hissələrdə, çünki 2-nin həmin yerləri kodu var. Hamısına x qoyuruq ki, daha orada mina yoxdur. Bundan sonra təq altını təyin edə bilərik, düzdür? Altını demişdik ki, bax 1, 2, 3 tərəfən 4, 5 dənə e, minalıxanlı yoxodu var. Yerdə qalır 1 dənə minalıxanlı yoxodu. Onu, də onu da bu qabxdədəm burda. Baxın buraya baxın. 2 həm də 5-i ortaq olsun. Onda bu hissədə bir dənə x yer var. Daha sonra baxın 3-ü burdan təyin elədik. 2 bunun b 2 3 dənə minalıxanlı yoxodu var. Da, yerdə qalan bütün axranlara kodun x daxil edirik. Yer sərgəsi görsənə bilər, amma yekunda bunları siləcəm. Qarşılı. Deməli, bunun dedik 5 dənə minalıxaniya kodu var. Bax, biri budur. 1 2 3. Yerdə qalan bu 2 dənə taniyada var minəli. Bu 5 də tamamlanmış oldu. Qalır bax bu 5 təyin eləmək şəburdan keçsək. Bunun 5 dənə minalı xəniyə kodu olmalıdı. O məcburi olaraq bura 1, 2 dənəsi var. Yerdə qalan deməli 3 dənə. Bax bu xanaları içində də minə olmalıdı. Və bunu təyin edərkə biz əslində 3-ü də təyin edə bilmişik. Ki bu xananın 3 dənə minalı xəniyə kodu var. Biri budur, biri budur, biri budur, biri də budur. Yerdə qalan xanaların hamısına x yazıram. Bu hissələrdə minalı xana ola bilməz. Baxın, bə, bu üçü saxlamışıq ki, ya burada, ya burada minalı xan olmalıdır. O 1nə x yazdıqsa da, deməli burada minalı xan olmalıdır. Bə, burdan da təyin etmiş oluruq altını. 2. Bunun 4 dənə minalı xaniya podu var. 1, 2, 3, 4 yerdə qalır. 2 dənəsi o da məcbur bu ora yazmalıdır. Bunu da tamamlıq ki, 6 dənə minalı xaniya podu var. Qalır bax Sonra nəyi tapa bilərik? Məsələn, bu 5 toba bilərikmi? Çünki bunun 5 dənə Minalıxanə qodu olmalı idi. Biri budur, 1, Bir, 2. Yerdə qalan deməli 3 üç dənəsini. Üçündə də Minalıxanə olmalıdı. O beşi tamamlaya bilərik. Daha sonra burdan 5 ilə 6-nı da təyin edə bilərik. Baxın burdan bu 6 var. 1, 2, 3, 4, burdan 5. Məcbur burda da Minalıxanə olmalıdı. O 6-nı tamamlayırıq sa 5-lə təyin edə bilərik. Baxırıq ki, buradan 1 2 3 4 qalır 2 dənə. Ya bura olur. Hə, biri də burdadır. Baxın, 5. Bu tamamlandı. Deməli 5-in bu ətrafında ki, digər o axanlara kodunu x qəbul edir. Ki orada min kanal, minarlı kana yoxdurmuş. Daha sonra bax bu 4-dən də təcəllə bilərik. Bu 4-ün 4 dənə minarlı kana kodu var. Məcburi olaraq biri burdadır, biri burda, biri burda və biri də burda. 5-də təyin edə biləcəksək və ya burdan 4-ə baxsaq ki, hə, baxın bax bu 1 bizim köməyimizə gəlir. Deyir ki, bir dənə minalı xanepod olmalıdır bu xananın. Onu da təyin eləmişik burda 1 budur. Və bu dairədir. Yerdə qalan 1-in ağ xanələri ola kodunu x təyin edirik ki, tablolarda minə yoxdur. Dolavəsinciz daha sürətli edəyəsiniz. E, Kompüterdə bunu bir az izah eləmək ispatlanatıb o gözləni yarana bilər. Yaxşı, burdan bax bu beşi təyin edə bilərik. 2, bu beşin 5 dənə min alxanı yox o da olmaz. 1 bura. 2, 3, 4 və 5. İndi də Eynilə, bax bu üçü də təyin edə bilərik. Çünki bu üçün də məcbur 1 xana kodu var. Yerdə qalan 2 dənəsinə də minə versək, üç tamamlanır. Bu üçü tamamlayarkən beşin də kodlarını tapa bilərik minal xanada. Biri buradadır, 1, bir, 2 yerdə qalan deməli üç xananın içində də minal xan olmalıdır. Bax bunu təyin eləmişkən üçü də təyin eləmiş oluruq. Baxınam üçün üç dənə minal xan yox olmalıdı. Biri buradadır, biri buradadır, bir də bu xanada. Yerdə qalan deməli xanalar nə deməli? X qoymalıyıq ki, təburda mina yoxdur. Daha sonra bu beş olan xananı tapa bilərik daha Baxın, burda 1, 2, 3, 4, deməli məcburiyyət də burda. Bir dənə minarə xana olmalıdır. İkinci tərəfdə 4-ü dördü tapmağa, 4-ün də bax, 1, 2, tərəfdən 3, deməli məcbur burda. Ha, hə, burdan baxırıq 1, 2, 3, 4. Ha, hə, bütün xanaları dolub. Ona görə bura x qoyuruq. Getməyin amma bura. Bundan sonra gəlirik Bakın bu hissiyə. Burada bir var. Bu birin bir dənə minə alxamiya kodu olmalıdır. O da burada. Baxın. Yerdə qalan deməli xanalarını eksponuyor. Bunu eksponundan sonra bu üçü tapa bilərik. Ki bunun üç dənə minə alxamiya kodu olmalıdır. Məcbur bu alxamiya kodu var. Bura var. Bir də ki bura var. Buradan da ta 5-i tapmış oldu. 5-də tamamlanır. Daha ta sonra baxsaq -bax görək bu 5-i təyin edə bilərikmi? Bu 5-in 5, 5 dənə minalxanı yox, oda olmalıdı. Biri burdan var. 4. 7 qalanlar deməli 2, 3, 4, 5-ici isə burdan tamamlanır. Nəmişdə qaldı? Məncə hər birini qeyd elədik. İndi nə edirik? Baxın o minalı olan kanalları yaşıl rənglə boyasaq ortalığa düzələcək hərfiniz çıxar. Yəni diqqət yoxlayan testdə ola bilərsən ki, harada bir məsələn bir sual ola bilər. Bunları göy rənglə boyasaq hər hansı bir hərf alınacaq və ya bir söz alınmalıdır. Və ya şey deyəsə bulara gözünə rəhləsək. Belə birinci hərfimiz alınır, nə? Baxıram ki, S hərfi alınır. Baxın buların hamısı birləşdirsək. Digər yerdə qalan o qırmızı xanaları da birləşdirsək həftlə, baxın bunun gəlirik. Belə. Yəni təbii ki, o dominalı qanovar bir yaşdır səs. Bu sinə birləşdirsək. Bu manxetdir. Baxın, almış oluruq səs. İndi bu ola biləsi ki, vaxt top aparır. Və, yəni əgər imtahana düşəsi olsa, narahatlıq şişməyə ehtiyac yoxdur. Yəni bunun bu boyda həcmlisi yox, yəqin ki, kiçik bir həcmlisi və ya bir hərfi belə sorsa bilər. Bu da bizim tapyormuz. Ümid edirəm ki, başa düşdünüz. İzahatçısı üçün tam danə oldu. Bir də bir şey deyim, amma bundan istifadə etməyin. Bunun beş kitabəski yolu da var, amma çoxunda yaramaz kişə. Bax, demişdik ki, məsələn, şərtində bu rəqəmli xanalarda minə olmur. Minə ancaq ağ xanalarda olur və çox qismində, bir qismində isə olmur. Burdan bax bu rəqəmlərin arasından belə baxsa. Bu <coughs> hərfləri hardasə də ortalığa çıxartmaq olar. Ki, yəni variantla versə və vaxtımızı çatmaz. Məsələn, bax, bu bu ağ xanalarla gəlsə, tutaq ki, belə. Rəqəmli xanalara dəyməsidir. Bax, bura gələ bilmərik. Niyə? Gəlsə də rəqəmli xanalı keçmiş oluruq. Baxa demişdik, olmaz dəgan bu xanalarda. Buna görə bax bu rəqəmli xananın yanından keçəcəkdir. Qataq bu xanalardan gəlirəm bax edib. Amma axırda yedib birləşməlidir. Gəldim. Sonra bax boşluğa gedir. Bu hissiyət. Gələndən sonra bax görürəm ki, aşağı boşluğa doğru axı gedir. Ya solda olmalıyam, ya da aşağıya doğru gəlməliyəm. İndi hər hansı bir hərf yaranırsa, deməli axba kimi getməlidir həmişə təqribi belə bir şey. Sonra məsələ orta qismdə də bu ax xanalları izləsək, baxın bura gəlir. Ancaq ax xanallarına hərəkət edir. İndi sola dönə də bilərəm və ya düzlə gedə bilərəm. Tutaq ki, düz getdi. Və düz beləsinə gəldi. Bir belə yuxarı dönəsi deyilir ki, burdan. Rəqəmlər də gedir. Burdan bir boşluq gəlir. Bu boşluqdan hərəkət edir. Gəlirəm. Bir aparıb bu yuxarıya birləşdirə bilmərəm. Çünki bizim bakqavağımızda bu kim mənəts yoxdur. Deməli mən bunu ya buradan ya da yuxarı bir yerdən qırmalıyam. Taxt yuxarıdan da gəlsəm və ya aşağıdan da gəlsək xətti, o bir əl alınmış olur. Daha sonra bu hissədən də boşluqdan gəlsən hərəkət edəcəksən. Və burada da boşluq var baxın, buradan gəlsəm belə. Və buradan görürəm sağa dönsəm və ya düzünə də getsək, belə indi o variantdan hərflərə dəyinə bilər. Və ya bax belə sağa getsək bu yolla davam eləsən, gəlsən belə. Yəni təqribi bunu düzəldəndə bir dərəcəlikdə 2 səs kimi bir şey alınır. Yəni belə bir Çin tayski yolu deyirlər. Dediyim kimi nəzərində çatdırıb, fars yəni vaxt az qalmış oldu, ən axırıncı momentdə bir sualdı. Təqribi bəndədi, bu bu xanalarla da hərəkət edib, farsısı da təabı tapmaq ola. Amma bunun əsl yolu bundan qabağızla hələ edib, usullandı haosunca onunla işləyib bərləş eləyirsiniz. Diqqətiniz üçün təşəkkür edirəm.